Amerikalı aktör Forster 78 yaşında Los Angeles'ta dünyasını dəyişib. Aktörün ölümünə səbəb beyin xərçəngi olub. Qeyd edək ki, Forster aktyorluq karyerası boyu 170-dən çox filmdə çəkilib. Ona məşhurluq gətirən isə Quentin Tarantino'nun Seki Brown filmi olub. O, bu ekran işində yaratdığı obraza görə ən yaxşı ikinci plan kişi rolu nominasiyasında Oscara namizəd olub. Forster sonuncu dəfə El Camino A Breaking Bad Movie filmində rol alıb.